Biz ailənin 8 ayından bilmişik talasiyemanın ən ağır növündən olduğunu. Bu xəstəliyin tək bir əlacı ilik nəqlidir. İlik nəqli də çox böyük bir məbləğ tələb eləyir. Yəni, bu normal bir ailənin qarşılayacağı bir məbləğ deyil. Özüm də bilmirdim ki, mən daşıyacağım 10 saat aparatla yatır da, axşamdan səhərə qarında iğnə ilə yatır. Yəni, çox ağırlı bir şeydir. Yəni, mən inanıram ki, mən ailəmlə bu yolun sonunda biz qalib gələcəyik. Mən ona inanıram. Ayla, özünü necə hiss eləyirsən? Yaxşı. Burada sənin dostların var? Yox. Böyüyəndə kim olmaq istəyirsən? Polis. Neçənci sinifdə oxuyursan? 4-ü keçirəm. Dərslərini necə oxuyursan? Yaxşı. Müəllimlərini çox istəyirsən? Hansı müəllimləri çox istəyirsən? Deyir, hamısını. Hamısını. Hansı fənni daha yaxşı oxuyursan? Azərbaycan dilini. Səmədova Nərminə, Əhməd qızı, qızım Səmədli Ayla, Emin qızı. Aylanadan gəlmə talasemiya xəstəsi. Bəli, talasemiya genetik xəstədə olduğu üçün bu uşaqlar dünyaya xəstə doğulurlar və 7-8 aydan etibarən xəstəlik artıq özünü bürüzə verir, göstərir ki, yəni artıq talasemiyadır. Biz ailənin 8 ayından bilmişik talasemiyanın ən ağır növündən olduğunu. O gündən bu tərəfə artıq avqustun 13-ü 9 yaşı bitir, ona keçir. 20 gündən bir biz ailəyə qan köçürdürük. Qan qrupu da mənfi 4-dür, çox çətin tapılır. Atadan yoxsa anadan keçir? İkimizdən atası da anası da daşıyıcı, ikimiz də daşıyıcıyıq. Ona görə ailə xəstəliyin ən ağır növüdür. Ən ağır növünü göstərir özündə. Bəs sağalması üçün? Sağalması üçün ailənin bu xəstəliyin tək bir əlacı ilik nəqlidir. İlik nəqli də yəni çox böyük bir məbləğ tələb eləyir. Yəni bu normal bir ailənin qarşılayacağı bir məbləğ deyil. Kimdənsə iliyi uyğun gələn yoxdurmu? Xeyr, yəni ən çox bacı qardaşdan yoxlanılır. Bizdə də ailənin iki qardaşı var. Onlar elə bil ki, daha heç bir uyumluğu olmadı. Müalicəsi üçün nə qədər pul lazımdır? Müalicəsi üçün fərqli-fərqli ölkələrdə fərqli-fərqli qiymətlərdir. Biz əgər məsəl üçün donorumuz olsa və məbləği toplaya bilsək, Türkiyədə, Antalya'da medikal parkda eləmək istəyirik. Orada 140 min dollardır. Vəsaitin nə qədər? Vəsaitin əgər 100, məsələn, donor olsa və biz vəsaitin yarısını toplasaq, yəni yarısını da nəqdi fond tərəfindən ödənilir. Biz yarım məbləğin 54%-ni toplamışıq. Hələ 46%-imiz durur bizim. Bəs bir valideyn olaraq təbii ki, yəqin ki, çətindir bu prosesləri. Bəli, çox çətindir. Çox. Biz məsəl üçün Yevlax rayonu Ərəş kəndində qalırıq. Talasemiya mərkəzi Bakıdadır. Aramızda 4 saatlıq yol. Yəni 20 gündən bir yəni uşağı gətirib aparmaq, yəni çox çətin. Ondan əlavə uşağın özünün çəkdiyi əziyyət, dərmanlar falan, hər məsəl üçün hər yeməkdə dərman içir, yeməkdən sonra dərman qəbul eləyir. Hər ailə məsəl üçün dəmiri çox yüksəkdir. Ona görə ailə axşamlar biz ailə aparat qoşuluq deyisral dəmiri tökməkdən ötəri. Yəni o axşam 10 saat aparatla yatır da, axşamdan səhərə qarında iynə ilə yatır. Yəni çox ağırlı bir şeydir, nə bilim, nə deyim. Bəs ilk olaraq Aylanın talasemiya xəstəsi olduğunu eşidəndə hansı hissləri keçirdiniz? Yəni bir valideyn olaraq gözləyirdiniz? Xeyr, yox, gözləmirdim. Əslində mən talasemiyanın nə olduğunu bilmirdim. Özüm də bilmirdim ki, mən daşıyıcıyam. Məsələn, ailə talasemiya xəstəsi olandan sonra mən öyrəndim ki, mən talasemiya daşıyıcısıyam və ondan sonra yəni bu xəstəlik haqqında heç bir məlumatım yox idi. Yəni sonradan məlumat toplayandan sonra yəni başa düşdüm ki, biz çox çətin bir yükün altındayıq. Bizi çox çətin yol gözləyir. Bizə çox güc lazımdır, səbir lazımdır. Yəni mən inanıram ki, mən ailəmlə bu yolun sonunda biz qalib gələcəyik. Mən ona inanıram. Çünki ailə həqiqətən çox güclü qızdır. Yəni ailənin 9 yaşı bitir. Yəni məsələn mən görürəm də ailə əvvəl ilk vaxtda uşaq vaxtları məsəl üçün qoluna iynə qoşanda, damarına iynə qoşanda ağlayırdı. Sonradan məsəl üçün bundan böyük uşaqlar iynə qoşan ağlayırdı, amma ailə ağlamırdı. Yəni əvvəldən özünün gücünü, iradəsini göstərirdi və inanıram ki, biz bu yolun sonunda ailənlə ikimiz qalib gələcəyik. İnanıram mən ona. İnşallah. Bəs bu xəstəliyi ilk aşkarlanan valideynlərə nə demək istəyərdiniz? Mən yəni ilk öncə onu eşidəndə həqiqətən də insan çox pis olur. Yəni dünyası başına yıxılırdı. Amma sonradan demək istəyirəm güclü olsunlar, övladlarının yanında olsunlar. Yəni müalicələrini, qanını vaxtı-vaxtında eləyəndən sonra yəni bu xəstəliyə qalib gəlmək olar. Bəs Aylanın donorları varmı? Bəli, Aylan mənfi 4-dür və Aylanın 9 ildir, yəni özünün donorları var. Mən buradan onların hamısına çox təşəkkür edirəm. O biz nə vaxt demişik, onlar 6 aydan bir gəlib bizə qan veriblər. Yəni Allah razı olsun. Yəni artıq dəfələrlə də, bir dəfə yoxla dəfələrlə, 9 illər ərzində məsəl üçün onlar biz nə vaxt demişik, gəlib həmişə bizim üçün, ailə üçün qan veriblər. Mən buradan onlara öz təşəkkürümü bildirirəm. Yəni onlara yəni nə qədər çox sağ ol desən də, yəni onlara yetməz də. Yəni mən o hisslərimi ifadə edə bilmirəm. Onlar mənim bizim uşağımıza qan verəndə biz
istəyirik ki, necə deyim, yarım ürəyimizi onlara verək ki, məsəl üçün biz özümüzü yaxşı hiss eləyək də. Yəni o sözlər çatmaz da bəs eləməz. Yəni təşəkkür o şeylə bəs eləməz o insanlara ki, məsəl üçün onlar öz damarlarında axan qanlarını bizim uşaqlara verirlər. Yəni və burada mən bütün sağlam insanlara səslənirəm. Biz həqiqətən talasemiya 4 milyon çox talasemiyalı uşaqlar var və bizim qana biz onların verdiyi qanların sayəsində yaşayırıq. Yəni fərqi yoxdur müsbət 2, müsbət 3, müsbət 1, müsbət 4. Yəni lazım olduqca, yəni vaxtları olduqca getsinlər məsəl üçün qan versinlər, donor olsunlar, bizim uşaqlara həyat olsunlar. Xalqımın dəstəyi ilə talasemiya yox, mən qalib gələcəm.